23 iyul tarixində saat 19:04-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə Ağdam rayonu Evoğlu kəndi ərazisində evin həyətində bir ədəd merminin tapılması barədə məlumat daxil olub. Anamadan verilən məlumata görə, Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu, Daxili İşlər Nazirliyinin Ağdam rayon polis şöbəsinin və Səhiyyə Nazirliyinin Ağdam rayon mərkəzi xəstəxanasının əməkdaşları dərhal həmin əraziyə göndərildi. Agentliyin mütəxəssisləri və Ağdam rayon polis şöbəsinin əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş ərazidə bir ev və həyət yanı sahəyə baxış keçirilib. Təhlükəsizlik təmin etmək məqsədi ilə ərazi polislər tərəfindən mühasirəyə alınır. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd karroziya uğramış əlqombarası aşkar olunub, zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhfətmə ərazisinə daşınıb. Əlqombarasının ətrafında 30 kvadrat metr əraziyə yerüstü. 50 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib. Əlavə təhlükəli əşya və quruq aşkarlanmayıb.